siyaset bolu gəl 2023 sizə sağlam həyat, xoşbəxtlik gətirsin. Söz qar qızındır. Salam uşaqlar. Uşaqlar, mən də sizin hər birinizi qarşıdan gələn yeni münasibəti ilə təbrik edirəm. Arzu edirəm ki, bax, həmişə belə gözəl, mehriban, gülərüz qalasız. Yeni il sizə düşərli olsun. Elə uşaq! Əziz Azərbaycanlılar, Tiamo Kids Dahi Uşaqlar Mərkəzinin bütün kollektivi adından Dünya Azərbaycanlılarının Həmrəlik Günü və Yeni İl münasibəti ilə hamınızı təbrik edirik. Can sağlığınız və işlərinizdə müvəffəqiyyətlər arzulayırıq.